Vladimir Putin qərbin düşməni, qərbə meydan oxuyan siyasətçi. O həm də özgə torpaqları hesabına Rusiya ərazisini genişləndirən prezidentdir. İqtisadçı hüquqşünasdır, amma güclü Rusiya iddiasına görə başqalarının hüquqlarını poza da bilir. Gürcüstana, Kırıma, Ukraynaya hücum onun prezidentliyi dövründə olub. O həm də iqtisadçıdır, elə buna görədir ki, qərbin sanksiyalarına rəğmən ölkəsini pis yaxşı ayaqda tutmağı bacarır. Tez-tez dünyanın nüvə silahı ilə hədələyir. Qəribədir ki, bu dəfəki seçkilər həm də Ukrayna ərazilərində baş tutur. Çünki həmin ərazilər Rusiyanın işğalındadır. Bu, Rusiyanın həmin əraziləri bir dəfəlik özününküləşdirdiyi deməkdir. Rusiyada seçkilər martın 15-dən başlayıb və bugün bitir, amma Avropa İttifaqında da əmindirlər ki, qalib Putindir. Qurumun prezidenti Charles Michel seçki başlayan gün, yəni seçki bitmədən ironik paylaşım etdi. Mən Vladimir Putini bugün başlayacaq seçkilərdə qələbəsi münasibətilə təbrik etmək istərdim. Müxalifət yoxdur, azadlıq yoxdur, seçim yoxdur. Putin ilk dəfə prezident seçiləndə 2000-ci il idi. O 2017-ci ildən Yosif Stalindən sonra Rusiyada ən uzun müddət hakimiyyətdə qalan liderdir. Bu illərdə kimisi ilə dost, kimisi ilə düşmən olmağı seçib. Bu dəfəki seçkilərdə onun qələbəsinə şübhə yoxdur, çünki siyahıya baxanda Putinə rəqib görünmür. Onun ən güclü rəqibi müxalifətin lideri Navalny idi. O da bir müddət əvvəl müəmmalı şəkildə həbsxanada öldü. Digər qatı müxalifətçilər isə mübarizə aparmağa haqq qazana bilmədi. İndi Putin qaldığı yerdən amma yeni yola çıxır. Bu yol başqalarını hara aparacaq? Ukrayna müharibəsi, qərblə münasibətlər, Ermənistanla gərginlik. Putin bütün bunlara bir həll tapmalıdır. Qarabağda olan Rusiya sülh məramlarının taleyinə isə gələn ilin noyabrına qədər konkret aydınlıq gətirilməlidir. Həm Rusiyada, həm də dünyanın siyasi dairələrində deyənlər az deyil. Davam edən siyasi hadisələr fonunda Qərbin Rusiyada seçkilərin nəticələrini tanımayacağı ehtimal olunur. Bəzi siyasi şərhçilər deyirlər ki, qarşıdakı dönəmdə Qərbin hətta Rusiyada çevriliş ssenariləri hazırlayacağını görəcəyik. Noyabrın 5-də Birləşmiş Ştatlarda keçiriləcək prezident seçkiləri bütün münaqişə bölgələrində, o cümlədən Rusiya ilə Amerikanın maraqlarının toqquşduğu bölgələrin aqibətini müəyyənləşdirəcək bir seçkilərdir. Və bu seçkilərdə indiyə qədər əgər Biden çalışırdı ki, Putini yıxmağa nail olsun, indi əksi baş verəcək. İndi Putin çalışacaq ki, öz müttəfiqləri ilə bərabər Birləşmiş Ştatlardakı seçki prosesinə müdaxilə etsin və Bidenin yenidən seçilmək imkanının qarşısını alsın. Bəs seçkilərdən sonra şimal qonşumuzun daxili və xarici siyasətində hansısa dəyişikliklər gözlənilirmi? Siyasi şərhçilər hesab edirlər ki, köklü dəyişikliklər olmayacaq. Ukrayna müharibəsi artıq Rusiyanın özünü də çətin vəziyyətə salıb. Bununla belə qərblə münasibətlər gərgin olaraq qalacaq. Rusiya hərbi güclərinin Qarabağdan çıxarılması ilə bağlı gözləntilər isə ümidvericidir. Bir ildən sonra bu, belə deyək, Putin öz qoşunlarını Azərbaycandan çıxaracaq. Çünki Azərbaycan və Türkiyə ilə əməkdaşlığa Putinin ehtiyacı var. Putin elə bu ayda Türkiyəyə bir səfəri olmalıdır. Yəni, anlayırlar ki, Kremldə Azərbaycan əleyhinə addım atılarsa, Azərbaycanla münasibətlər gərginləşərsə, həm Azərbaycanı itirə bilərlər buna, həm də Türkiyənin özünü, çünki Türkiyə Azərbaycanın müttəfiqidir. Üstəgəl də Qərbin Rusiyaya qarşı sanksiyalar mövcuddur. Yəni, Rusiya prezidentinin səfər edəcəyi ölkələrin sayı da çox deyil, əməkdaşlıq edəcəyi ölkələrin sayı da çoxdur. Azərbaycan və Türkiyə Rusiya ilə əməkdaşlıq edir. Siyasi şərhçilər onu da qeyd edirlər ki, Qərb Ukraynada tətbiq etdiyi ssenarini hazırda Nikol Paşinyan üzərindən Cənubi Qafqazda tətbiq etmək istəyir. Rusiyada da bunu yaxşı anlayırlar. Bu baxımdan da mən hesab edirəm ki, Rusiya qarşıdakı dönəmdə həm Rusiya-Ukrayna cəbhəsində, həm də Cənubi Qafqazda, xüsusilə də
Ermənistan və Gürcüstan istiqamətində fəallığını artıracaq. Oktyabrın 26-sında Gürcüstanda seçkilərdir və eyni zamanda hazırda Ermənistanda, siz bilirsiniz ki, KTMT-dən çıxmaq çağırışları getdikcə güclənir və mən hesab edirəm ki, Rusiya həm Gürcüstan, həm də Ermənistan istiqamətində fəallığını artırmaqla hər iki ölkədə öz mövqeyinin gücləndirilməsinə nail olacaq. Ölkəsində Putini işğalçılıqda ittiham edənlər az olmasa da, onu dəstəkləyənlər də yetərincədir. Fəqət onlar da Ukrayna müharibəsinin tezliklə bitməsini arzu edirlər. Putin siyasəti kimi çoxdan formalaşıb. O çox təcrübəli liderdir. Onun xarici siyasətini çox bəyənirəm. Daxili siyasəti isə bir çox məsələlərdə məni qane etmir. Ona görə də daxili siyasətdə ondan başqa gözləntilərim var. Sosial sahəyə diqqət yetirməsini çox istəyirəm. Putindən gözləntilərim odur ki, müharibəni bitirsin və Rusiya qalib gəlsin. Hamımız xoşbəxt yaşayaq. Putindən gözləntim xüsusi hərbi əməliyyatın bitməsidir. Düşünürəm ki, xüsusi hərbi əməliyyat özünə haqq qazandırıb. Lakin bir müəllim kimi demək istəyirəm ki, prezidentdən müəllimlərin sosial rifahının yüksəldilməsinə diqqət yetirməsini, təhsil sahəsinin yaxşılaşdırılmasını istəyirəm. Biz çiçəklənmə, vətəndaşlarımızın həyat səviyyəsinin yaxşılaşmasını gözləyirik və əlbəttə ki, qələbə gözləyirik. Ailəlikcə Vladimir Putinə səs vermişik. Всем своим семейством за Владимира Владимировича Путина. Mən Putindən sülh istəyərdim. Bəli, ən çox bunu istəyirəm. İstəyərdim ki, o müharibəni bitirsin. Rusiyada son 20 ildə müxalifətin güclənməsinin qarşısı alınıb və bir müddət əvvəl həbsxanada müəmmalı şəkildə ölən müxalifət lideri Aleksey Navalnının həyat yoldaşı Yulia Navalnaya və mühacirətdə yaşayan rusiyalı milyarder iş adamı Mikhail Xodorkovskinin həmvətənlərinə müraciəti yayılıb. Müraciətdə seçkilərin boykot edilməsinə çağırış edilirdi. Bu dəfəki prezident seçkiləri ilk dəfə Rusiyanın ilhaq etdiyi Ukrayna əraziləri Donetsk, Lugansk, Zaporojye və Xerson bölgələrində də baş tutdu. Rusiyanın yeni ərazilər uğrunda yeni müharibələrə başlayıb başlamayacağı isə seçkilərdən sonra bilinəcək.